Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Paşinyan müharibəyə hazırlaşır, ağrılı qərarlar olacaq, Zakaryan. Nikolun başnazirliyi dövründə yeni növbədən kənar seçkilərə imkan verilə bilməz. Belə bir şey Ermənistana ağır zərbə olacaq. Yeni Sabahaz xəbər verir ki, bunu Ermənistan Müdafiə Nazirinin keçmiş müavini Artak Zakaryan deyib. Zakaryan qeyd edib ki, Nikol Paşinyan 2018-ci ildən bəri 3 dəfə başnazir seçildiyi erkən seçki keçirib, hər dəfə Ermənistan Azərbaycana məğlub olub. Siyasi kulislərdə yenidən 2024-cü ildə erkən seçkilərin keçirilməsi mövzusu dolaşmağa başlayıb, bu da planlaşdırılan təhlükəli ssenaridən xəbər verir. Onun sözlərinə görə, hər növbədən kənar seçkilərdən sonra Ermənistan Azərbaycan qarşısında ciddi itkilərə məruz qalır. Nikolun ətrafı ictimai biganəlik, inzibati resurslardan istifadə və qərbin gözü qarşısında yeni erkən seçkilərə getmək barədə düşünür. Məqsəd yeni müharibə nəticəsində ağrılı qərarlar qəbul etmək üçün legitimlik qazanmaq və parlament müxalifətini mütləq qərbpərəst və məğlubiyyətçi qüvvələrlə əvəzləməkdir. Hər üç ildən bir erkən seçki olacaq, nəticədə yeni uğursuzluqlar, itkilər və müharibələr olacaq. Nikolun başnazirliyi dövründə yeni növbədən kənar seçkilərə icazə verilə bilməz. Belə bir şey Ermənistana ağır zərbə olacaq. Azərbaycan ordusu girsə kim mani olacaq? Aleksandrov. Fələstin-İsrail münaqişəsinin böyük regional müharibəyə çevriləcəyini düşünmürəm, çünki döyüşlər kifayət qədər uzun müddətdir davam edir və bütün tərəflər ehtiyatlı davranır. Türkistanaz xəbər verir ki, bu sözləri Rusiyalı politoloq Mikhail Aleksandrov erməni mediasına deyib. O bildirib ki, İran səsküylü bəyanatlar verir, lakin indiyədək özünü yalnız proksi qüvvələrinin kiçik isancmaları ilə məhdudlaşdırıb. Hizbullah və digər İran hərəkatlarından böyük zərbələr olmayacaq və kiçik zərbələrin mübadiləsi heç nəyə təsir etməyəcək. ABŞ isə öz növbəsində İsrailə təzyiq göstərir ki, onun fəaliyyət dairəsini məhdudlaşdırsın. Təl-Əviv artıq fələstinlilərin Qəzza zolağından qovulmalı olduğunu demir. Ən azından Amerikalılar bunun baş verməyəcəyini təkid edirlər və hesab edirəm ki, belə də olacaq. Bunun fonunda Vaşinqtonun İsrailə yardım göstərməsində güya Biden və respublikaçılar arasında fikir ayrılıqları üzündən problem yaranıb. Amma ABŞ prezidenti istəsəydi, tez bu qərarı verər və kömək edərdi. Bunu İsrailə hərbi yardımı ABŞ-ın müəyyən tələblərini yerinə yetirənə qədər ləngitmək siyasəti adlandırmaq olar. Münaqişənin genişlənməyəcəyinə baxmayaraq, əməliyyatın özü uzun müddət davam edəcək. O iddia edib ki, Azərbaycan bu məqamdan istifadə edib Ermənistana qarşı hərbi əməliyyatlara başlaya bilər. Bu onunla bağlıdır ki, dünya ictimaiyyətinin diqqəti hətta Ukraynadan da yayınır və Cənubi Qafqaz ümumilikdə diqqətin periferiyasındadır. Müdaxilə edə biləcək yeganə şəxs İrandır, lakin o, səs-küylü bəyanatlar verir, hərəkətə gələndə Tehran özünü bəzi simvolik jestlərlə məhdudlaşdırır. Bunu nəzərə alsaq, Tehranın müdaxilə edəcəyini əminliklə söyləmək olmaz. Mən ümumiyyətlə Rusiyadan nə gözləndiyini bilmirəm. Rusiya Ermənistana qarşı tamamilə məsuliyyətsiz siyasət aparır. Xankəndi Azərbaycanın paytaxtı elan edilsin, partiya sədrindən təklif. Xankəndiyə köçün tezləşdirilməsi məsələsini biz əvvəldən qaldırmışıq. Ona görə ki, Sovetin dövründə Xankəndidə həm Azərbaycanlılar, həm də ermənilər olub. Bu sözləri Yeni Sabahazı açıqlamasında Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. Əslən Qərbi Azərbaycandan olan siyasətçi Xankəndiyə köçlə bağlı fikirlərini bölüşüb. 1988-ci ildə bizi Qərbi Azərbaycanlıları Ermənistandan deportasiya edəndə bizə qarşı soyqırımı siyasətini yeridəndə demişdik ki, bizi Qarabağa köçürsünlər. Amma bu məsələ həll olunmadı, Əbdürrəhman Vəzirov köçün qarşısını kəsdi. İndi də bu məsələdə gecikirik. Partiya sədri əmin edib ki, Qərbi Azərbaycanlılar, o cümlədən Xankəndidə doğulanlar təcili sürətdə şəhərə yerləşdirilməlidir. Eyni zamanda bölgədə infrastruktur qurulmalı və işlər başlamalıdır ki, dünya da görsün, Xankəndi işğaldan azad edilib. Orada artıq iri fabrik və zavodlar işə salınmalı, iş yerləri qurulmalı, Bakının yükü azaldılmalıdır. Hacıyev təklif edib ki, Xankəndi Azərbaycanın paytaxtı elan edilsin. Bugün Bakıda elə bir vəziyyət yaranıb ki, şəhərdə maşın əlindən tərpənmək olmur. Bu baxımdan Xankəndiyə təcili köç olmalı və şəhərin meri təyin olunmalıdır. Prosesi nə qədər gecikdirsək, dünya bir o qədər üstümüzə hücum çəkəcək. Onlar ermənilərin yenidən şəhərə qaytarılmasını tələb edirlər.
Sonra 5-10 erməni yığışacaq, yenidən tələb edəcəklər ki, Qarabağaya müstəqillik ya da mədəni muxtariyyət verilsin. Biz sülhü və Azərbaycanlıların Xankəndidə yerləşməsini təmin edə bilsək, bu çox böyük qələbə olar. Quru sərhədlərlə bağlı vacib xəbər yanvar ayından. Azərbaycanın quru sərhədlərinin açılması məsələsi yenidən gündəmə gəlib. Bir çoxları pandemiya dövründən qapalı saxlanılan sərhədlərin 2024-cü ilin yanvar ayında yenidən açılacağını iddia edir. Qeyd edək ki, Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti gələn il yanvarın 2-sinədək uzadılmışdı. Yeni Sabahaz xəbər verir ki, Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədr müavini Milli Məclisin deputatı Hikmət Babaoğlu Ölkəzə açıqlamasında bildirdi ki, sərhədlərin açılması daima gündəmdə olan bir mövzudur. Çünki buna tələbat var. Sərhədlərin açılması həm iqtisadiyyatın dirçəlməsi, həm turizm potensialının artması deməkdir. Tarixi zəfərimizdən sonra Azərbaycana gəlmək istəyən çoxsaylı qonaqlarımız var. Lakin millət vəkili bununla bağlı qərarın verilməsi üçün kifayət qədər əsasların olmadığını qeyd edir. Hazırda sağlamlıqla bağlı yeni təhdidlər yaranıb və yeni sindrom başlayıb. Bunların hər biri müvafiq komissiya tərəfindən diqqətlə analiz olunur. Əminəm ki, şərtlər uyğun olduğu təqdirdə açılma ilə bağlı qərar qəbul ediləcək. Komitə üzvü sərhədlərin açılmasına ehtiyac olduğunu da vurğulayıb. Bütövlükdə sərhədlərin açılmasına böyük tələbat var. Azərbaycanda böyük qış turizm obyektləri var. Onlara gələcək turistlərin bir qisminə quru sərhədlərlə keçmək daha uyğundur. Yəqin ki, ən optimal qərarı doğru vaxtda hökumət qəbul edəcək, deyə Hikmət Babaoğlu əlavə edib. Ermənistan yeni münaqişə yaradır. Bu ərazilər qaytarılmasa əməliyyatlar. Delimitasiya üzrə komissiyaların görüşü onu göstərir ki, prosesi sürətləndirmək istəyirlər. Bu, ümid verici haldır. Bunu Telegraf.com-a açıqlamasında politoloq İlqar Vəlizadə deyib. Onun sözlərinə görə hələ də həll olunmamış məsələlər var. Azərbaycanın eksklavların qaytarılması məsələsi gündəmdədir. Tərəflərin intensiv görüşlə bağlı razılığın verilməsi də ondan xəbər verir ki, onlar doğrudan da bu məsələdə tezliklə hansısa nailiyyətlərin əldə olunmasında maraqlıdır. Hər halda belə görüntü yaranır. Digər tərəfdən də çox həssas məsələdir. Çünki məsələdə həll yolu tapılmasa, növbəti lokal da olsa, əməliyyat istisna deyil. Həll olunmamış məsələlər sonralar da münaqişələrə yol aça bilər. Digər məsələlərdə çox güman ki, irəliləyişlər gözləmək olar. Bir çox şey Ermənistandan asılıdır. Ermənistan geosiyasi oyunlardan əl çəkərsə, öz maraqlarına uyğun hərəkət etsə, sülh sazişi ilə bağlı sənədi imzalayacaq. Hazırda oyun oynayırlar. Qərb təəssüf ki, hələ konstruktiv mövqedən çıxış etmir. Ona görə də neytral meydan təklif edirik. İndi Ermənistan bunu istəmir. Təklifimiz bundan ibarətdir ki, delimitasiya prosesinə başlayaq. Dəqiqliklə müəyyən etməliyik ki, hansı ərazilər, hansı şərtlərlə Ermənistana verilib. Yaxud Azərbaycanda qalıb. Məsələlərdə bəzi haqlar Sovet qanunlarına zidd atılmışdı. Zidd olan məsələlərə biz təzədən baxmalıyıq. Düşünürəm ki, bütün hallarda komissiya nə qədər tez bu məsələ ilə məşğul olsa və tez-tez görüşsələr bir o qədər də yaxşı olar. Hər iki tərəf üçün müəyyən bir ortaq məxrəcə gələ bilərlər.